Salam, iqtisadiyyat xəbəri ilə tanış olun. Azərbaycanda ipoteka kreditlərinə görə daha çox bank və sığorta şirkətlərinin əməkdaşları müraciət edirlər. Bu barədə Azərbaycan Mərkəzi Bankı yanında Azərbaycan İpoteka Fondunun hesabatında deyilir. Hesabata əsasən 2015-ci ilin 3-cü rübünün yekunları üzrə ipoteka kreditlərinin təqribən 22% onların payına düşüb. Siyahıda sonrakı yerləri hərbiçilər, enerji sahəsinin və hüquq mühafizə orqanları əməkdaşları tutur.